Bugün biz Çexiyanın paytaxtı Praqadayıq. Bu da çox mühteşəmdir. Sizə bunu görməli və gəzməli yerdən göstərəcəm. İzləyin. Dostlar, sual versəz ki, Praqaya gələndə ilk hara gedək? Cavabım odur ki, ilk gedəcəyimiz yer şəhər meydanı olsun. Qədim şəhər meydanı. Bu meydan orta əsrlərdə bazar sahəsi kimi istifadə edilibdir. Və bu meydanda çox hadisələr cərəyan edib öz zamanında. Misal üçün, İmperator Matisaya qarşı gələn 27 liderinin edamı məhz bu meydanda baş verildi. Sadəcə hal-hazırda Milad bayramı mərasimində Praqada çox böyük bir izdiham olur, çox yeni il qabağı hazırlıqlar olur. Ona görə meydan hal-hazırda tutuluqdur, yəni meydan tam sizə göstərdim. Gözlüyümüz bu saray, bu qəsr. Praqanın çox qədimi bir saraydır. Və 14-cü əsrdə bura kilisə kimi istifadə edilibdir. Biz birazdan sarayın içərisində gedəcəyik. Və bu sarayın tikilməyi 900 ilin əvvəllərində tikilib. Və bu gördüyümüz qala Avstriya Macaristan İmperatorluğunun mərkəzi olubdur. Sadəcə 17-ci əsrdən sonra İmperatorluğun paytaxtı başqa yerə köçürülübdür. Ondan sonra bu qalanın əhəmiyyəti itib demək olar ki. Lakin buna baxmayaraq, turistlərin ən çox getdiyi məkanlardan biri məhz bu gördüyümüz qaladır. Və biz hal-hazırda Karl Köprüsünün üzərindəyik. Bu köprü qədim şəhərdən dala getmək üçün istifadə edilir. 5-16 metr uzunluğu. Və əvvəllər bu köprünün yerinə Jüdix Köprüsü adlı bir köprü var idi. Sadəcə 1342-ci ildə baş verən sel fəlakət zamanı həmin köprü uçub və sonradan bu köprü tikilibdir. 4-cü Charles'ın əmri ilə 1357-1402-ci illərdə həmin bu gördüyümüz körpü tikilibdir. Və körpünün üzərində 30 heykəl var, həmçinin Həzrət İsa'nın da heykəli bunu körpüdə görə bilərsiniz. Praqa çox möhtəşəm görsənir və hər kəs bu şəhərdə bir ad verir.
Qırmızı Damlar şəhəri deyən var bura. Avropanın ürəyi deyən var. Avropanın canlı muzeyi. Nə bilim, şəhərlərin anası, Qızıl şəhər. Çox möhtəşəm şəhərdir. Gəlin bu şəhəri görün. Gəzin yəni. Və hal-hazırda Praqanın mərkəzindəyik. Praqanın mərkəzində axşam vaxtıdır. Burada yeni il abavası hiss olunur. Burada yolka da qurublar. Gidək yolkanın yanına. Burada bir dayı var. Deməli, dəmirdən nəsə döyüb düzəldi. Cəmaat insanlar yığılıb ona baxırlar. Baxın sizə. Zeman tvrdí, že to nikdo takový není, protože pozor, pozor, ale protože nedali žádný jména. Bele. A kam by nám fradom? Tahat gönül. Yəni, paçlı bizim Targov kimi də, yəni ki, yeni qabağı belə butqalar üzərdirlər burada. Bəs müxtəlif şeylər satırlar burada. Burada deyəsən, spritiskilərdir. Bu da bunların yolkaları. Hələ bugün dekabrın neçəsidir? Onu 11-12-si olmalı səhətdən olsa bu inəlir. Bunların yolkası hələ ucu hazırdır. Gittik. Burada şirniyyat verdiler. Şirniyyat da bu. Kardeş orada işliyor, hal-hazırda. Getir. Qabağda bir qəşəng bir bina var. Çox gözəl görsənir. Qabağdan gedim çəkəcəm onu. Mən niyə palçığa girmişəm hala? Deməli, Çex polislərdə iştiraf yazırlar. Deyəsən, küsədə diləndiyinə görə, yoxsa küsə alverinə məşğul olduğuna görə. Tam dəqiq bilmirəm. Soruşar indi. Bakıdan fərqli olaraq, buranın, bu şəhərin 4 bir yanında tramvay işləyir, yəni. Tramva
yoldur. Eyni zamanda bu yoldan maşınlar da istifadə edir, avtobuslar da istifadə edir vs. Yenə gəlir bir insan var. Orada saxlayıbdır. Müştəriləri götürür. Ama eyni zamanda tramvayın yolundan başında gedir. Dostlar, şəhər meydanının düz yanında astronomik saat var və şəhər əhalisi hər saatin tamamında bu həmin astronomik saatinin yanına toplaşırlar və bu saat böyük bir tarixi binanın üzərində yerləşir və bu saat barədə müxtəlif hekayələr danışırlar. Onlardan biri belədir ki, deyilənə görə keçmişdə Praqada bir memar yaşayır, bir gün həmin memar Şahdan icazə alaraq Praqada yerləşən tarixi bir binaların üstündə astronomik saat tikmək istədiyini deyir və icazə alır, tikir, düzəldir daha doğrusu. Və elə olur ki, bu saat çox məşhurlaşır və digər ölkələrdən gəlirlər bu saati görməyə. Həmçinin həmin memara, həmin insana deyirlər ki, bəs bu astronomik saatdan digər ölkələrə də düzəltsin. Və bunu bilən şah həmin memarın gözlərini çıxarır ki, bu saatdan digər heç bir yerdə tikməsin. Çünki istəmirdi ki, öz ölkəsindən başqa bu saat məşhur olsun. Onu deyim ki, çox mehriban insanlar var. Yəni, Başını vuracaqdım az qala. Onu deyim ki, çox əsəbi sürücülər də var. Yolun ortasına gəldim, günah məndədir. Əslində, insanlar çox mehribandır yəni. Çünki haradasa 8-9 nəfərə yaxınlaşmışam. Harasa getdiyimi, gedəcəyim yerə soruşurdum. Çox güllər üzlə cavab veriblər, belə açdılar, bir 2-3 qadın telefonda Google map açdı, hala gedəcəyimi göstərdi ki, gedə bilərsəm, ən asan yol budur və s. Yəni, soruşurlar ki, haradan gəlmişsən, deyəm, Bakıdan. Çox normal qarşılayırlar, yəni ki, belə. Yəni, elə də soyuqqanlı millət deyilər yəni ki, çəxlər. Yəni, məndə ən azından bu cürlə təəssürat bağışladı.